Cənab prezident İlham Əliyev Euronews kanalına verdiyi müsahibədə eyni zamanda Beynəlxalq Qırmızı Xaç cəmiyyəti ilə bağlı mühüm paqamlara toxunub. Belə ki, Qırmızı Xaç cəmiyyətinin vasitəsi ilə Azərbaycan ərazisinə keçidin məs e, bağlı olmaması haqqında eyni zamanda cənab prezident qeyd etdi ki, humanitar addımlar atılaq, e, istər dərman preparatları, istər digər ləvazimatlar yarallar üçün Qələt yolundakı keçid məntəqəsi açıqdır. Eyni zamanda cənab prezident qeyd edib ki, e, Məs Qırmızı Xaç cəmiyyəti də e, bir daha boynuna aldı ki, məs həmin ərazidən keçən yüklərin arasında qanuna uyğun olmayan yüklər də olub. E, Qırmızı Xaç cəmiyyətinin rəhbərliyi də bunu təsdiq edib, lakin e, bir daha qeyd etmək istəyir ki, guya bu sürücülərin və digərlərin vasitəsilə həyata keçirilib. Buna baxmayaraq bu həmin cəmiyyətin emblemi və necə deyirlər, simvol altında keçilir. Digər məqam ondan ibarətdir ki, məhz Qarağaqda yerləşən cəmiyyətin ofisinin əsas baş ofisi İrəvanda dır. Yəni Bunun artıq ermənlərin təsir dairəsində olması bu ə bir mənalı şəkildədir. Yəni istərlə qaçaqmalçılıqla bağlı digər faktlar bir daha göstərdi ki, məs e, təsir dairəsi var e, və bəzi vaxt bu bu böyük problemlərə çevrilir. E, bu gün əgər ərazi bütövlüyümüz tam şəkildə təmin olunubsa, artıq sərhədlərimiz şərti də olsa, bir mənalı şəkildə məlumdursa, niyə həmin ofis məs Bakı ofisindən sonra Azərbaycan ofisi kimi Bərdədə və ya yaxın ərazilərdə olmasın. Bu bizə bizim üçün çox mühüm məsələdir və düşünürəm bununla bağlı danışmaq lazımdır. Çünki bir mənalı şəkildə əgər Azərbaycan ərazisinə yerləşən Azərbaycan əhalisinə e, eyni zamanda onun etnik mənsubiyyətindən aslı olmayaraq kiməsə bu yardımlar edilirsə, bu Azərbaycan ərazisində olmalıdır və onun vasitəsilə həyata keçirilməlidir. Məlumdur ki, son şoular bir daha göstərir ki, hansız avtomobilləri gətirərək şərti sərhədddə qoymaq, bunun məs sərhəddən keçməsi məsələsi bu siyasətə çevrilir. Buna görə də düşünürəm ki, Qırmızı Xaç cəmiyyətinin ofisinin Azərbaycan ərazisində olması lağütdür və bununla bağlı müvafiq danışıqlar aparılmalıdır.